Salam əziz şagirdlər. Bildiyiniz kimi biz artıq 7-ci sinif kitabımızı bitirmişik və bundan sonra biz kitabımızın bəzi mövzularını birləşdirərək müəyyən ümumiləşdirmələr və sistemləşdirmələr aparacaq. Hal-hazırda bugünkü dərsimizin adı Azərbaycan Müstəqil Dövlətçiliyin Dirçəliş Ərəfəsi. Bu mövzuda siz demək əsasən 4 paraqrafı görəcəksiniz. Feodal münasibətlərin inkişafı, Albaniya Girdman Dövləti və Cavanşir, İslam dininin qəbul olunması, Xürrəmlər Hərəkatı. Əziz şagirdlər, bilirsiniz ki, həmən bu 4 paraqrafda ümumiyyətlə 3-cü əsrdən 9-cu əsrə qədər olan dövr əhatə olunmuşdu. Bildiyiniz kimi bu 3-cü, 9-cu əsrlər biz erkən orta əsrlər dövrü kimi qiymətləndiririk. Eyni zamanda 3-cü, 9-cu əsrlər həm də feodal münasibətlərin yaranması və inkişaf etməsi dövrü kimi də qiymətləndirilir. Və nəhayət biz 3-cü, 9-cu əsrli əsasən iki hissəyə bölüb keçirik. Birincisi 3-cü, 7-ci əsrlər Sasani ağalığı dövrü, ikinci dövr isə 7-ci, 9-cu əsrlər Ərəb ağalığı dövrü hesab olunur. İndi bir yerdə gəlin bu dövrləri analiz edək. Bildiyiniz kimi 3-cü, 7-ci əsrlər Sasani ağalığı dövrü adlanır. Yəni Azərbaycan Sasanilərin hücumuna məruz qalır və Sasanilərin əsarəti altına düşür. Xəritədən gördüyünüz kimi 3-cü, 7-ci əsrlərdə Azərbaycan əsasən iki hissədən ibarət idi. Onun şimal hissəsinə Albaniya deyilirdi, cənub hissəsinə Atropatena deyilirdi və Sasanilər ilk öncə Atropatenanı işğal edirlər 227-ci ildə və Atropatenanın müstəqilliyinə tamamilə son qoyurlar və oranı sonuna qədər Sasanilərin mərzbanı tərəfindən idarə olunur. Azərbaycanın şimalında isə Albaniya dövləti var idi. Albaniya dövləti 262-ci ildə Sasanilər tərəfindən demək asıl vəziyyətə salınmışdır və 8-ci əsrin əvvəllərinə qədər öz müstəqilliyini bu və ya digər formada qoruyub saxlamışdı. Və eyni zamanda biz deyə bilərik ki, 3-cü, 7-ci əsrlərdəki feodal münasibətləri həm Albaniyada, həm Atropatenada eyni cür inkişaf edirdi. Yəni, məsələn, örnək verə bilərik ki, o dövrdə mövcud olan torpaq mülkiyyət formaları hər ikisində adlanırdı Dastakert və Xostaq. Dastakert irsi torpaqları idi, Xostaq şərti torpaqları idi. Ümumiyyətlə, Sasanilər dövlətində, o cümlədən Azərbaycanda feodal münasibətlərin inkişafı 1-ci Xosrovanı-Şirəvanı islahatları ilə sıx bağlıdır. O bildiyiniz kimi, o demək sahibsiz torpaqları öz sərkərdələrinə paylayır və daha sonra vergi islahatları keçilir və bu vergi islahatlarının əsasən bir çox dəyişiklər edir və bütün bunun atdığı bu addımlar nəticədə həm Sasanilər dövlətində, təbii ki, həm Atropatenada və Albaniyada feodal münasibətlərin inkişafına müsbət təsir edir. Daha sonra bilirik ki, 7-ci əsrin əvvəllərində hakimiyyətə Mehranilər sülaləsi gəlir Albaniyada. Onların iş hakimiyyətə gəldiyi yer Girdiman ərazisidir və daha sonra bütün Albaniyaya hakim olurlar və Sasanilər onları Alban hökumdarları kimi tanıyırlar və xüsusilə də Mehranilərin hakimiyyəti Albaniyanın ən inkişaf etmiş dövrü hesab olunur və xüsusilə də Cavanşirin dövrü. Cavanşir 642-681-ci ildə hakimiyyətdə olmuşdur və onun dövrü mürəkkəb bir dövrdür. Çünki şimaldan Xəzərlərin hücumları, cənubda Ərəblərin hücumları və eyni zamanda Bizans və Sasani dövlətinin mövcudluğu bütün bu beynəlxalq vəziyyətin mürəkkəbliyini nəzərə alaraq belə deyə bilərik ki, o dövrdə Cavanşir həqiqətən uğurlu bir diplomatik addımlar ata bilmişdi. Və bir də 3-cü, 7-ci əsrlə bağlı son bir məsələyə toxunmaq istəyirəm. Bilirsiniz ki, Azərbaycanda və Avropada feodal münasibətlərin fərqləri var. Və o fərqlər hansılardır? Azərbaycanda bilirsiniz ki, feodalizm daha tez yaranıb, daha uzun müddət və daha gec bitmişdir. Avropada isə tam tərsinə daha gec yaranmış, amma daha tez bitmişdir. Daha sonra Azərbaycanda demək olar ki, kəndlilər içərisində təhkimli kəndlilər yox idi, amma Avropada bilirsiniz ki, təhkimçilik yüksək səviyyədə idi və nəhayət Azərbaycanda feodalların demək şəxsi təsərrüfatı yox idi. Onlar daha çox demək əkinçilərdən vergi almaqla kifayətlənirdilər və şəxsi təsərrüfat yaratmağa o qədər də meyil göstərmirdilər. Mehranilər sülaləsi hakimiyyətə gəldikdən sonra Ərəb-Sasani müharibələri başlayır, Ərəblər qələbə qazanır. Bu müharibədə Sasanilərin yanında Mehranilər də iştirak edir
Çünki Mehranilər Sasanilərdən asılıydı. Amma bilirik ki, nəticəni bilirik ki, ərəblər qalib gəlir, Sasani dövləti süqut edir və bundan sonra hökmdar Cavanşir çıxış yolları axtarır. İlk öncə Bizansla ittifaqa girir, amma bu da nəticə vermir və şimaldan gələn Xəzər hücumlarını da nəzərə alaraq artıq Cavanşir ərəblərlə diplomatik danışıqlar aparmaq qərarına gəlir və 7-ci əsrin 60-cı illərində xəlifə ilə, o dövrün xəlifəsi ilə görüşür və nəticədə Albaniya bu dəfə ərəblərdən asılı vəziyyətə düşür, amma təbii ki, daxil müstəqilini qorumaq şərti ilə. Və amma Cavanşir öləndən sonra, qısa müddət sonra 705-ci ildə Ərəb xilafəti ordu göndərir və Albaniya yenidən hücuma məruz qalır və onun daxili müstəqilinə də son qoyulur və beləliklə Albaniya dövləti süqut edir. Və 8-ci əsrdən 9-cu əsrin 2-ci yarısına qədər Azərbaycanda artıq müstəqil dövlətçilik olmur. Və bu dövr tamamilə Ərəb ağalı dövrü hesab olunur və Azərbaycan artıq vahid ərazi şəklində birləşdirilir, Azərbaycan adlanır və Ərəb canişini vasitəsilə idarə olunur. Uşaqlar, hal-hazırda kadrlardan da görürsünüz, 3-cü, 7-ci əsrlərdəki şimaldakı və cənubdakı proseslərin ümumiləşdirməsini aparaq, fərqli və oxşar tərəflərini müəyyən edək. Burada nəzərdə tutduğum nədir? Şimalda Albaniya dövləti var, cənubda Atropatena deyilən ərazi var, amma bu bir dövlət deyil, bunu bilin. Gəlin indi burada biz şimalla cənubun, Albaniya ilə Atropatenanın oxşar cəhətlərinə baxaq. Sasanilərin hücumu və asıl hala düşməsi, feodal münasibətlərin eyni cür inkişaf etməsi, Sasani mərzbanları tərəfindən idarə olunması, zərdüşlüyün yayılması, torpaq mülkiyyəti və vergilərin eyni olması, Sasani Ərəb müharibələrində iştirak etməsi, Ərəblərin hücumuna məruz qalması, Xəzərlərin hücumlarına məruz qalması. Xatırladım ki, Xəzərlər təkcə Albaniya yox, Azərbaycanın cənubuna qədər də gəlmişdilər. Bundan ötürü Savalan döyüşünü xatırlamanızı xahiş edirəm və orada görəcəksiniz ki, bəli, hər iki ərazimizə də Xəzərlər hücumlar edib. Və nəhayət 7-ci əsrdə İslam dininin yayılması. İlk öncə İslam dini təbii ki, Atropatenada yayılıb, yəni cənubumuzda yayılıb, daha sonra da Albaniya ərazisində yayılmışdır və artıq, belə demək olar ki, 7-ci, 9-cu əsrlərdə Azərbaycanda təbii ki, hakim din İslam dini idi. Fərqlərə gəlin nəzər yetirək, Albaniyanın fərqi şimalda Gürcü dövləti İberiya ilə və Xəzər dövləti ilə həmsərhəd olması, bu və ya digər formada daxili müstəqilini qoruması və bir müddət müstəqil siyasət yeritməsi, öncə yerli aşakilər, daha sonra Mehranilər sülaləsi tərəfindən idarə olunması, Xristianlığın rəsmi din kimi qəbul edilməsi, Xəzərlərlə sülh bağlaması, Bizans dövləti ilə ittifaqa girməsi, Ərəb xəlifəsi ilə danışıqlar apararaq bir müddət daxili müstəqilini qoruması, Əməvilər xilafəti tərəfindən süquta uğradılması. Atropatenadakı fərq isə Sasanilər tərəfindən süquta uğradılması, Zərdüşlük dininin hakim mövqeyi tutması, Ərəblərin hücumlarına daha tez məruz qalması, burada mən Ərdəbil sazişini xatırlatmaq istəyirəm və İslam dininin daha tez yayılması. Və sonda gəlin Azərbaycan Ərəb xilafət tərkibindəki dövrə də baxaq. Bildiyiniz kimi bu 7-ci, 9-cu əsrlərə əhatə eləyir və burada ilk öncə 40-cı illərdə Ərəblərin ilk hücumları baş verir, daha sonra yəni Azərbaycanın cənubu ələ keçirilir, daha sonra Albaniya tabi edilir 7-ci əsrin 60-cı illərində və nəhayət 705-ci ildə Albaniyanın süqut etməsi ilə Azərbaycan bütöv şəkildə artıq Ərəb xilafətinin tərkibinə düşür və oranı demək xəlifənin təyin etdiyi canişin idarə edirdi. İlk xəlifələr və Abbasilər dövrü fərqini gəlin nəzərdən keçirək. İlk xəlifələr dövrü mülayim siyasət, xoş rəftar, vergilərin kifayət qədər az olması nəticəsində ilk xəlifələr dövründə biz üsyanlar görməsək də, Abbasilər xilafəti dövründə artıq biz üsyanların sayının artmasını görürük və bunların içərisində təbii ki, Xürrəmlər üsyanı əsas üsyan hesab olunur. Xürrəmlər üsyanı daha sonra Xürrəmlər hərəkatına çevrilir və onun başına Babək keçəndən sonra 816-cı ildə bu hərəkat daha da genişlənir. Bu hərəkatın mərkəzi bilirsiniz ki, Bəzqalasıydı və üsyanların əsas səbəbləri təbii ki, yadelli əsarəti, Ərəb ailələrin Azərbaycana köçürülməsi, xilafətin vergi siyasəti, məmurların özbaşınalığı, yerli feodalların mülklərinin və imtiyazların əllərindən alınması. Nəticədə bir neçə döyüşlər baş verir. 819-cu il döyüşü, 1-ci Həştədsar döyüşü, 1-ci Həmədan, 2-ci Həmədan, 2-ci Həştədsar döyüşü və nəhayət Bəz döyüşü. Bu döyüşlərin bir çoxsunda Xürrəmlər qələbə qazansa da,
En sonda təbii ki bu hərəkat yatırılır və Bəz qalası tutulur, dağıdılır. Onun rəhbəri olan Babək xilafətin mərkəzinə aparılaraq orada edam olunur və beləliklə Xürrəmlər hərəkatı yatırılır. Yatırılmasına baxmayaraq xilafətə ciddi maddi və mənəvi zərərlər vurur və digər üsyanların baş verməsinə səbəb olur və ən sonda təbii ki xilafət sarsılır və bir daha özünə gələ bilmir. Bundan sonra 9-cu əsrin 2-ci yarısında artıq Azərbaycanda yeni feodal dövlətlər yaranır. Beləliklə yeni feodal dövlətlərimizin yaranması ilə də Azərbaycanda dövlətçi ənənələri bərpa olunur. Əziz şagirdlər, bugünkü dərsimiz başa çatmışdır. Növbəti dərslərimizdə görüşənədək sağ olun.